Deməli bu şəkildə gördüyünüz dəyərlənmətənlər, dəmir-dümür parçası bayraq dirəyinin konstruksiyalarıdır. Bilirik ki 2010-cu ildə bu İlham Əliyev, bu arvadına sapladığım İlham Əliyev dünyanın ən böyük uca, nə bilim, yekə bayrağını, bayraq dirəyini Bakıda şeylədi və bir neçə il çəkmədən deməli və indiki baş nazir Əli Əsədovla birlikdə nə qaydılar, nə edədilər? Bayraq bir neçə il davam gətirmədi, gördünüz o biyabırçıqları və yığışdırdılar onu. Və İlham Əliyev bununla büdcədən bir neçə yüz milyonu belə silmiş oldu. Üstündən xətt çəkdi. İndi də Türkiyədə yeni bayraq dirəyi inşa edirlər. Yeni bayraq dirəyi inşa edirlər. Və yəqin ki, onunla da bir neçə yüz milyon siləcəklər. İndi mən buradan sual verirəm. Birinci İlham Əliyev sənə. Sonra xalqa sual verəcəm. İlham Əliyev. Bizə bayraq dirəyi lazımdır, hə? Yoxsa uşaq pulu lazımdır. Hər gün qiymətləri qaldırırsınız. Ərzağın, kommunalın qiymətini qaldırırsınız. İlham Əliyev, o apar o bayraq dirəyini, birin mehribanın, bu mehribanın götünə soğ. Birin də öz götünə soğ. Bildiyin İlham Əliyev. İndi Azərbaycan xalqı, sizə mən sual verirəm. Bizə bayraq dirəyini lazımdır, dünyanın ən böyük. Kişilər Tacikistandan şeyə çıxıblar, nədir? Rəqabədə çıxırlar. Yox, birinci bizdə olacaq. Yox, birinci bizdə olacaq dünyanın ən böyük bayrağı. Ay, bayraq qədri bilən uğraşsan İlham Əliyev. Sənin arvadın mehribana soxum mən. Siz bayraq qədri bilən uğraşsınız, hə? Azərbaycan xalqı, indi sizə sual verəm. Bizə bayraq dirəyimi lazımdır dünyanın ən böyük. Yoxsa bizə dünyanın ən biabırçı ölkəsi uşaq pulu verilmir, hə? Hər gün qiymətlər qalxır. Bizə indi nə lazımdır? Bayraq dirəyə mən. Haramıza yaraşır bayraq dirəyə? Yələ İlham Əliyev yarış keçirsən, rəqabət keçirsən, uşaq puluna görə, yaxşı maaşa görə, nə bilim, pensiyalara görə şey verir də, yarış keçirir də. Ay, sənin arvadın bu qəhibə mehribanın ağzına verim mən. Dedim də, İlham Əliyev, o bayraq dirəyini götür bir ucunu, bax bu mehribanın götünə soğ. Bir ucunu da öz götünə soğ. Eşittin mi? Qəhbənin üstünə mən İlham Əliyev. Eşittin mi? Ay zərfənin qoruna soxum İlham Əliyev. Eşittin mi? Ay eşşəyin belinə əmələ gələn. Ay qancığın südünə mən İlham Əliyev. Bizə bayraq dirəyə lazımdır. Yenə deyirəm. Bax, bir neçə milyard da belə silmiş olacaqlar. Türkiyəni də yedizdirəcəklər. Onsuz da yedirirlər İlham Əliyev, Ərdoğan hakimiyyətini. İndi də bir neçə yüz milyon və büdcədən də yəqin bir milyard sirəcəklər ki, nədir dünyanın ən böyük uca bayrağı bizdədir. Ay, mənə o dəmir parçası yox, mənim millətimin qarnı toxulmalıdır İlham Əliyev.